Bakıda tikintidə yüksək qaldırıcı qurğunun qırılması nəticəsində faciə baş verib. Kanal 13-ün trendə istinadən məlumatına görə, hadisə paytaxtın Səbail rayonu Neftçi Qurbanov küçəsi 29 ünvanında qeydə alınıb. Çox mərtəbəli binanın tikintisi zamanı ərazidə yuxarı mərtəbəyə yük qaldıran qurğunun trosu qırılıb. Səhiyyə Nazirliyinin təcili və təxirəsalınmaz tibbi yardım stansiyasından verilən məlumata görə hadisə nəticəsində bir nəfər hadisə yerində dünyasını dəyişib. Bir nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə 3 saylı kliniki şəhər xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırmalar aparılıb.